Müslüman heyətini salamlayıram. Və mən salamlayıram sənə. Bəli, salamlayıram sizi. Təbrik edirəm. Allah köməyiniz olsun. Nurlan qardaşımın ad günü təbrik edirəm. Nurlan kimdir? Yaşayan Nurlan Cavadır, mənim dostumdur, gözəl insandır. Dəstək olur sənə? Bəli, bəli, çox sağ olsun. O da dəstək olur. Və Qurbanov Kamran, onu da təbrik edirəm, yüz yaşasın. Buyurun ifamıza. Niyə dilin topu salır? Ayaq şeydir. Buyur. İstərdim ki, o bir saz səsi eşidək, rəngarəng olsun.
Allah Aslan İlyasova rəhmət eləsin. Evet. Yaxşı ki bu gözəl ifanı ifa etdi. Bizim sənətçilərimiz də, aşıqlarımız da, qarman ifasları da ifa edir. Nə qədər qulaq assan doymursan. Evet. Mənim öz fikrim də. İndi təbii ki, bəlkə münsiflər sənin ifan qayn etmədi, amma məni o ifa hər zaman özümdə. Yo. Çox qayn etdi, çox ləzzət elədi. Mən istərdim ki, onun iki kalinədə sonra bir dalecə bir oynaq bir mahnı ifa edersen. Edərdi, papir formasında, bəli. Bəli, bu gözəl olurdu, bu gözəl olardı. Eyb yoxdur, gətsən elə... Finala saxlayıb onu. Bir mənalı olaraq, yəni çalışırsan üzərində, o çox xoş haldır ki, musiqiçi, müğənni üzərində çalışırsa, o inşallah inkişaf da olacaq Allah qoysa. Sağ ol, barmaqlarım var olsun. Davul Vüsal, Vüsal Davul ifadçısı, salamlayır sizləri, deyir, uzaq düşmüşəm.